Değerli izleyicilerim, bugün size analoğu olmayan, çox adamın bilmediği, yani Azerbaycan'da çox da məşhur olmayan belə bir təklif edəcəyim ki, necə? Yani bax, bu sizə təqdim etdiyim bisetkadır. Yani indən belə evlərinizdə, bağlarınızda, məsəl üçün, bisetka tikməyə, zirzibirlə oynaşmağa, material dağınca getməyə ehtiyac yoxdur. Sizə hazır bisetkalar təqdim edəcəyim. Əzizlərim, izləmədə qalın, başqa videolarda offshore toplumunu sizə təqdim edəcəyim. Əzizlərim, indi sizə mən təmiz Himalay duzundan yığılmış saunamızı təqdim edəcəyim. Düz dərzlərim, mən ömrümdə heç bir dəfə də saunayı görməmişim. Yəni, heç olmasa bir yığılmasını gördüm. Yəni, bu, mən soruşdum, yəni, öyrəndim müəllimdən. Bu, yəni, Himalay duzundan yığılmanda asma bronxit xəstəliklərinə xeyri var. Həm də əzizlərim, onu da qeyd edim ki, saunamız daşına bilir. Yəni, bu evi satdım, götür həyətindən apar, təzə aldığın evə qoy. Bax, üstünlüyü budur, daşına bilən əmlak. Nə gələn başqalarında tanış edeyim. Əzizlərim, sizə təqdim etdiyim ədəb yolu. Əzizlərim, bu ədəb yolu belədir ki, hazır ədəb yoludur. Məsəl üçün, mağazinləriniz var, kiosklarınız var, amma yaxın ədəb yolu yoxdur, əziyyət çəkirsiniz. Obyektlərimiz var, məsəl üçün, yoxdur. Hazır birləşmiş ədəb yolu, apar kanalizasiya birləşir, istifadə elə. Çox gözəl fikirdə, əzizlərim, daşına bilən əmlak. Başqalarını yerə göstərəcəyim. Əzizləyicilərim, sizə təqdim etdiyim ən gözəl, maraqlı mənim üçün də ev. Şaban kəsə görmüşsünüz də, yaqın Şaban qoyur, təxtirə sürür, bura qoyur, ora qoyur. Bax, həmin ki evlərdən, əzizlərim. Amma bu təzə formasıdır, yəni 12 kimi deyil, o köhnə formasıdır, amma ən son model formasıdır. Əzizləyicilərim, bu evimizin qonaq otaqıdır, hazır evdir. Şəxsən ilə bundan mənə də lazımdır, əzizlərim, birində mən götürəcəyəm. Bura yataq otaqıdır, bura da sanınızdır, həm işıqlardır, qoşmam işıqlardır. Mən də tələsizmə dinləyib yoxdur. Görün, nə gözəl əzizlərim, əziz dəyicilərim, həmin bu şirkətin satış menedjeri Günay xanımın nömrəsini qeyd edin. 236-25-25. Hamınız xahiş edin, Günay xanımla əlaqə saxlayın.